Xankəndi şəhərində xeyli sayda silah-sursat tapılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Həyata keçirilən tədbirlərlə 6-12 iyul tarixlərində polis əməkdaşları tərəfindən Xankəndi şəhəri ərazisindən 9 avtomat silahı, 2 tapanca, 4 tüfəng, 8 qumbara, 7 alışdırıcı, 7 süngü bıçaq, 28 patron darağı, 602 ədəd müxtəlif çaplı patron və digər sursatlar, Şuşa şəhərinin Böyük Qala Dərəsi kəndi ərazisindən isə 1 pulemyot, 1 avtomat, 1 tapança və 1 ədəd tüfəng aşkar edilərək götürülüb.